Xoş gördük, bəli, Rusiyanın paytaxtı Moskvadan, Moskva çayı sahilindən salamlayırıq sizi. Məlum olduğu kimi, bugün Azərbaycan Prezidenti İlham Əliyevin Rusiya işgüzar səfəri çərçivəsində Moskvada bir sıra tədbirlərin, görüşlərin keçirilməsi gözlənilir. Artıq daha öncə, səfərdən öncə yayılmış məlumatdan bilirik ki, Azərbaycan və Rusiya liderlərinin burada müəyyən müzakirələr aparacağı, iki tərəfli formatda görüş keçirəcəyi, eyni zamanda bir sıra tədbirlərdə iştirak edəcəyi gözlənilir. Səfər çərçivəsində, xüsusilə müzakirələr masasında iki tərəfli əlaqələrin, Rusiya-Azərbaycan əlaqələrinin hazırki vəziyyətinin, perspektivlərin diqqət mərkəzində olacağı, siyasi müzakirələrin, eyni zamanda geosiyasi kontentin olacağı şübhəsizdir. Çünki bugün Avrasiyanın buna daha çox ehtiyacı var. Bugün Avrasiya 2-ci Dünya müharibəsindən sonra faktik olaraq ən turbulent dövrünü yaşayır və bu mərhələdə şübhəsiz müttəfiqlər arasında müzakirələrin aparılması təbiidir. Eyni zamanda Rusiya-Azərbaycan əlaqələrini biz müttəfiqlik səviyyəsində 2022-ci ildən sonra rəsmən adlandıra bilərik. Çünki Bakı və Moskva münasibətlərini, əlaqələrini 2022-ci ilin fevralında müttəfiqlik haqqında bəyannamə ilə bu səviyyəyə qaldırıblar. Və bu müzakirələrlə yanaşı şübhəsiz iqtisadi məsələlərin gündəlikdə olacağı şübhəsizdir. Məsələ burasındadır ki, Rusiya və Azərbaycanın həm də bir-birinin ən yaxın iqtisadi tərəfdaşlarıdır. Azərbaycan və Rusiya arasında ticarət dövriyyəsinin artı həcmi hər ötən il artmaqda davam edir. 2023-cü ildə bu göstərici 17,5% artaraq 4,4 milyard dollara çatıb. Eyni zamanda bugün Azərbaycanda 1000-ə qədər Rusiya investisiyalı şirkət fəaliyyət göstərir. Bununla yanaşı Azərbaycan şirkətləri Rusiyada, eyni zamanda turizm sahəsində, mədəni sahədə, humanitar sahələrdə əlaqələr mövcuddur. Tarixi, siyasi əlaqələr öz yerində, eyni zamanda bugünkü reallıqlara uyğun olaraq iki ölkə arasında əməkdaşlıq əlaqələri genişlənməkdədir. 2024-26-cı illərə əhatə edən nəqliyyat infrastrukturunun yol xəritəsi ilə bağlı razılaşmanın əldə olunması isə hər iki ölkənin nəqliyyat sahəsində əməkdaşlığı şaxələndirməyə olan yanaşmasını, siyasi iradəsini nümayiş etdirir. Məlumdur ki, şimal-cənub dəhlizi üzrə yük daşımalarının həcmi artır. Yeri gəlmişkən bu istiqamətdə də ötən il artım var. Təxminən 17%-lik şimal-cənub dəhlizi üzrə bu marşrut üzrə yük daşımalarda artım qeydə alınıb. Yaxın Şərq və Avropa arasında bu marşrut üzrə daşımaların bundan sonraki mərhələdə də artma ehtimalı böyükdür və bu kontekstdə həm infrastrukturun müasirləşdirilməsi, həm digər bürokratik amillərin sadələşdirilməsi ilə bağlı tərəflər arasında müzakirələr olduqca labüddür. Və şübhəsiz Avrasiyanın gələcəyi bugün dünənlə müqayisədə, əvvəlki illərlə müqayisədə daha dumanlı görünür və bu baxımdan tərəfdaşlar arasında bu kontekstdə dialoqun aparılması, müzakirələrin aparılması olduqca vacibdir. Belə, hələ ki biz müzakirələrin, görüşlərin detallarını gözləməli olacaq və yəqin ki, növbəti buraxılışlarımızda onun digər təfərrüatlarını, səfərin digər təfərrüatlarını sizinlə bölüşməyə çalışacaq.